Milli Şuranın və Müsavat Partiyasının üzvü Tofiq Yaqublunun işi üzrə 28 sentyabr tarixində Bakı Apellyasiya Məhkəməsində apellyasiya şikayətinə ilkin baxış iclası keçirilib. Hörmətli vətəndaşlar, sizdən xahiş olunur. Sosial məsafəni qoruyun, tibbi maskalardan istifadə edin. Məhkəmənin önünə xeyli sayda siyasi fəallar, vətəndaşlar toplaşıb, polis ölkədə hərbi vəziyyətin olduğunu deyərək insanları bir yerdə toplaşmağa qoymayıb. Hüquq müdafiəsi Samir Ağayeva deyib ki, şərtlərə əməl olunaraq insanların məhkəmənin önündə toplaşması onların doğal haqqıdır. Mövcud vəziyyətlə əlaqədar həm sərtləşdirilmiş karantinlə bağlı, həm də ölkədə olan hərbi vəziyyətlə bağlı bəzi məhdudiyyətlər var və bu, deməli, fövqəladə vəziyyət elan olunub prezident tərəfindən. Ona görə bəzi məhdudiyyətlər ola bilər. Sadəcə olaraq biz bu, deməli, bu şərtlərə əməl eləyib, səpələnib belə gözləyə bilərik. Məsələn, 2-3 nəfər bir tərəfdə, 3 nəfər o biri tərəfdə. Yəni bu cür bu halda biz burada yəni dayanıb gözləyə bilərik məhkəmənin. Xahiş edirik, bu 2 günlə əlaqədar olaraq dağılışasız gibi çıkarsın. Üçüncü günde, birinci gün buna aidatı varsa birinci kanun talep. Ümumiyyətlə, toplaşma olmaz. Toplaşma olmaz, xahiş edirik gedir. Toplu şəkildə küçələrdə bəlli olur. Xəbərdar olun. Operativ qərargahın talepləri yerinə yetirməyiz. Xahiş olun, pozasız pozasız. Bəli. Yox, əlavə problem olmaz. Problemi siz yaradırsınız, siz. Saat 9-da paneldən çıxardınız. Yalan danışın. Bizim borcumuz burada bir nə deyirlər bax? Səbəb nə görsən? Burada dayanmaq gəlmişəm. Səbəb yoxdur. Sadəcə olaraq bugünkü şəraitin, nə bilim, karantin şəraitindən asılı olaraq burada dayanmaq olmaz deyə heç bir qanuna əsaslanmayan, heç bir maddəyə əsaslanmayan bir tələb edirlər. Ona görə də o tələbə əməl eləmək düzgündür. Məhkəmədə vəkillərin Tofiq Yaqublunun telefonunun və maşının qaytarılması ilə bağlı vəsadətləri təmin edilməyib. Məhkəmə işin yenidən Nizami rayon məhkəməsinə göndərilməsinə dair vəsadəti isə təmin edib. Vəkillərin vəsatət qaldırdı ki, çünki birinci instansiya məhkəməsi bizim vəkillərin müraciətinə baxmayaraq məhkəmə iclas protokollarından tanış olmağa icazə verməmişdi. Həmin məhkəmədə heç hətta mənə ifadə verməyə imkan verilməmişdi. Vəkillərin müdafiə çıxışına imkan verilməmişdi. Həmin vəsatəti verdilər. Bir də biz vəsatət qaldırmışdıq ki, mənim girovluqda olan heç bir əsası olmayan telefonum və avtomobilim qaytarılsın. Məhkəmə avtomobillə və telefonla bağlı olan vəsatətləri rədd elədi, qəbul eləmədi. Ancaq işin Nizami rayon məhkəməsinə göndərilməsi və bizə orada məhkəmə iclas protokollarla tanış olmağımıza şərait yaradılmasına haqqında vəsatətimizi təmin elədi. Bax, bu qədər. Mən də ora gəlmişdim bir simvolik atyorka ilə. Hakim də dözmədi. Bu məhkəmə iclas zalında atyorkanı o nəzarətçilərə deyirlər, əlimdən aldı. Bir də sizə göstərim. Bu mən bunu simvolik olaraq götürmüşəm. Mənə qarşı olan absurd, gülünc, gülməli biabırçı atyorka. Bu Ramiz Mehdiyevin adından asosiasiyası olur bu atyorka. Güya ki, mən o zərər çəkən, dırnaq ara zərər çəkənlərə atyorka ilə zərbə vermişəm. Vintaçanan, ayıb olsun bunlara. Yəni, olmayan bir cinayət işəsi, hadisəsi uydurublar və güya ki, mən onlara çox sahili zərbə indirmişəm. Mən də simvolik olaraq özümlə gətirmişdim. Bu qədər. Azərbaycanda hüquqlarınızın bərpa olmacağına inanınız var mı? Əlbəttə, o mənada yox. İndi hakim mənə bax orada prosesual qaydanı və təqsirləndirilən şəxsin hüquqlarını izah edir. Mən də deyirəm, onları dinləməyə ehtiyac yoxdur. Bu ölkədə hüquq adına, məhkəmə adına heç bir şey yoxdur. Yəni, təmin olunmursa, siz onu formalara qoxuyursunuz. Mənim konstitusiyon hüquqlarım pozulursa, bu formal ki, mənim hansısa hüquqlarım var prosesual qaydada, bunu mənə xatırlatmayın. Nə qədər dedi ki, yox, siz bunları bilməlisiniz, deyirəm, mən çoxlu məhkəmələr görmüşəm, çoxlu praktikam var, indiyənə qədər bunlar heç vaxt təmin olunmayıbdır, bunları mənə xatırlatmayın, zəhmət çəkin. Siz siyasi sifariş yerinə yetirirsiniz, sizə nə deyiləcək, onu deyiləcəksiniz. Əgər qaydalara, qanunlara hörmət eləməkdən, əməl eləməkdən gedirsə, mən məhkum olunası deyildim. Ona görə, bax, o dedim və mən Azərbaycanda qanunun aliliyini təmin olunmasını da mübarizə aparım. O da ancaq bu Əliyevlər hakimiyyəti dəyişiləndən sonra Azərbaycan hüququ bir dövlət olar, qanunun aliliyi təmin olar.